Qoç bürcü, 4 sentyabr 2024-cü il. Çox şeydə uğur qazanacaqsınız, ancaq başqalarının köməyini ümid etməməlisiniz. Hər şey sizdən asılı olacaq. Kiçik çətinliklərin öhdəsindən asanlıqla gələ bilərsiniz. Lakin böyük problemlər yaranmayacaq. Ancaq başqaları ilə danışıqlar aparmaq asan olmayacaq. Həmişə yaxşı münasibət qurduğunuz insanlar belə sizi səhv başa düşməyə başlayacaqlar. Səbirli olun, mövqeyinizi mümkün qədər ətraflı izah edin. O zaman kompromis əldə edə biləcəksiniz. Bəzi qoçlar gün ortadan sonra xoş xəbərlər alacaqlar. Çox güman ki, onlar iş və ya pulla əlaqəli olacaqlar. Buğa bürcü, 4 sentyabr 2024-cü il. Dəyişikliyə hazır hiss edəcəksiniz və həyatınıza yeni bir şey gətirmək üçün hər fürsətdən istifadə edəcəksiniz. Özünüzü dinləyin, intuisiyanız sizə düzgün qərarlar verməyə kömək edəcək. Təsadüflərə diqqət yetirin, dözümlülük və qətiyyət maneələrlə üzləşməli olsanız belə məqsədlərinizə çatmağınıza kömək edəcək. Yanınızda səylərinizi asanlıqla dəstəkləyəcək insanlar olacaq. Bir çox buğalar səylərinin bəhrəsini tez görəcəklər. Əkizlər bürcü, 4 sentyabr 2024-cü il. Əsəbi olmayın, o zaman gün yaxşı keçəcək. Əgər başqaları sizi tələsməyə məcbur etməyə çalışsalar, bu təxribatlara qapılmayın. Sizin üçün rahat olan templə davam edin. Beləliklə hər şeyi etmək və səhvlərdən qaçmaq üçün vaxtınız olacaq. Səylərinizin nəticələri təkcə sizin üçün deyil, bir çox başqa insanlar üçün də faydalı olacaqdır. Əvvəllər fikir ayrılıqlarınız olsa belə, yaxınlarınızla anlaşmaq asan olacaq. Sevdiyiniz insanla ünsiyyət böyük sevinç gətirəcək. Xərçəng bürcü, 4 sentyabr 2024-cü il. Səbirli və israrlı olun, uğur qazanacaqsınız. Amma çox cəhd etməli olacaqsınız. Başqalarının buraxdığı səhvləri düzəltməli ola bilərsiniz. Ancaq səyləriniz nəticəsiz qalmayacaq. Nə qədər ağıllı davrandığınızı tezliklə görəcəksiniz. Bu prosesdə tezliklə sizin üçün faydalı olacaq bir şey öyrənəcəksiniz. Günün ikinci yarısında bəzi xərçənglər gözlənilməz hədiyələr alacaqlar. Sizin üçün vacib olan biri ilə bağlı xoş xəbər almağınız mümkün. Şir bürcü, 4 sentyabr 2024-cü il. Hər şey gözlədiyiniz kimi alınmayacaq. Çox güman ki, vəziyyətə uyğunlaşmalı və planları tez dəyişdirməli olacaqsınız. Dərhal düzəliş tələb edən, zəhlətökən səhvlər ola bilər. Ancaq üzülməyin, vəziyyət tezliklə yaxşılığa doğru dəyişəcək. Həmkarlarla fikir ayrılıqlarını tez həll etmək olar. Günün ikinci yarısında bir çox şirlər maraqlı iş təklifləri alacaqlar. Gəlirləri əhəmiyyətli dərəcədə artırmaq imkanı olacaq. Yaxınlarınızla ünsiyyətdə bəzi çətin ola bilər. Lakin kobud kənarları hamarlamaq bacarığınız mübahisədən qaçmağa kömək edəcək. Qız bürcü, 4 sentyabr 2024-cü il. İstənilən işin öhdəsindən yaxşı gələcəksiniz. Başladığınız işi bitirə və ya yeni bir işlə başlaya bilərsiniz. Nəticə sizi eyni dərəcədə sevindirəcək. Əvvəllər qərar verməkdə cəsarətiniz olmayan, cəsarətli ideyaları həyata keçirmək üçün münasib gündür. Ən əlverişli anda hərəkət etməyə başlayacaqsınız. Bir çox qız bürcünü qeyri-adi mənbələrdən pul axını gözləyir. Ancaq bu qəfil gəliri xərcləməyə tələsməyin. Spontan alışlardan və əvvəlcədən planlaşdırılmamış hər hansı maliyyə əməliyyatlarından çəkinin. Tərəzi bürcü, 4 sentyabr 2024-cü il. Bütün ideyalarınızı həyata keçirmək mümkün deyil. Diqqətlə düşünün, bütün müşahidə olunan halları nəzərə alın. Çox güman ki, bəzi planlarda zəifliklər tapacaqsınız. Beləliklə siz prioritetlərinizi düzgün təyin edə və yalnız uğur şansı yüksək olan işlərlə məşğul olacaqsınız. Günün ilk yarısında bir çox tərəzi köhnə dostlarından biri ilə bağlı xoş xəbər alacaq. Maraqlı insanlarla yeni tanışlıqlar çox güman ki, uzun müddətli əməkdaşlıq və ya romantik münasibətlərin başlanğıcı olacaq. Əqrəb bürcü, 4 sentyabr 2024-cü il. Bugün bütün məsələlərdə şanslı olacaqsınız. İstənilən vəziyyəti öz xeyrinizə necə çevirəcəyinizi tez anlayacaqsınız. Bir çox problem öz-özünə həll olunacaq. Mühüm xidmətlər göstərilə biləcək və ya faydalı bir şey təklif edə biləcək insanlarla tanış olmaq imkanı olacaq. Heç bir səy göstərmədən başqalarının simpatiyasını cəlb etmək sizin üçün asan olacaq. Bu, məqsədlərinizə çatmağınıza kömək edəcək. Yeni əlaqələrə açıq olan əqrəb münasibətə başlamaq fürsəti əldə edəcəklər, lakin bunun üçün təşəbbüsü əl almalı olacaqlar.
Manhattan burcu, 4 sentyabr 2024-cü il. Gün yeni və maraqlı şeyləri sınamaq üçün münasibdir. Səhər bir sıra, ciddi işgüzar məsələləri həll edə biləcəksiniz. Uğurunuz başqalarını heyran edəcək. Həmkarların və rəhbərliyin gözündə nüfuzunuz artacaq. İşlə bağlı perspektivli təkliflər alacaqsınız. Günün ikinci yarısında dostlarla görüş üçün vaxt seçməlisiniz. Bir çox vacib və maraqlı şeyləri müzakirə edəcəksiniz və faydalı bir şey öyrənə biləcəksiniz. Bəzi oxadanlar ilham dalğası hiss edəcəklər. Yaradıcı bir şey etmək və təxəyyül tələb etmək onlar üçün yaxşı olacaq. Oğlak Bürcü, 4 sentyabr 2024-cü il. Səhərlər xüsusilə əsəbi və həssas ola bilərsiniz. Başqaları ilə qarşılıqlı anlaşmaya nail olmaq çətin olacaq. İşinizə diqqət yetirin və ünsiyyətdə təşəbbüs göstərməyin. Səbirli olun, tezliklə çətin dövr başa çatacaq, əhvalınız yaxşılaşacaq. Bəzi insanlar sizə yanaşma tapa biləcəklər. Onlara daha yaxından nəzər salın. Bir çox oğlak mühüm sənədlərin hazırlanması möhtəsindən uğurla gələcək. Dolça Bürcü, 4 sentyabr 2024-cü il. Ciddi iş və maliyyə məsələləri ilə məşğul olmaq üçün yaxşı gündür. Heç kim sizi aldada bilməz. Çoxdankı müttəfiqlərinizdən faydalı məsləhətlər alacaqsınız. Onları izləmək lazım deyil, amma yenə də dinləməyə dəyər. İnsanlarla münasibətlərdə yaxşılığa doğru dəyişikliklər olacaq. Həmkarlarla belə ortaq dil tapa və münasibətlər qura biləcəksiniz. Qohumlarından biri ilə mübahisə edən dolçalar asanlıqla və tez barışa biləcəklər. Balıqlar Bürcü, 4 sentyabr 2024-cü il. Sizi gərgin gün gözləyir. Çoxdankı tanışlıqlar xoş xəbərlər paylaşacaqlar. Mürəkkəb və vacib məsələlərin öhdəsindən uğurla gələ biləcəksiniz. Çox enerji tələb edən, uzun müddətdir davam edən qarşı durmaya son qoymaq mümkün olacaq. Kariyera artımı perspektivləri ehtimal olunur. Yeni iş axtarmağı düşünən balıqlara çox cazibədar təklif ediləcək. Ailə münasibətlərində yaxşılığa doğru dəyişikliklər olacaq. Köhnə incikliklər unudulacaq. Danışıqlar aparmaq və bir-birinizi başa düşmək asan olacaq.